Qobustanda dəhşətli hadisə baş verib. Belə ki, ana və oğlu dəm qazından boğularaq ölüblər. Hadisə rayonun Sündü kəndində qeydə alınıb. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, bədbəxt hadisə ana hamamda uşağını çimizdirərkən baş verib. Belə ki, 1974-cü il təvəllüdlü Alcanova Mahirə və 2014-cü il təvəllüdlü Alcanova Əkbərxan Əkbəroğlu hamamda dəm qazından boğularaq həyatlarını itirib. Baş vermiş faktla bağlı araşdırma işlərinə başlanılıb.